Bismillah, elhamdülillah, əssalatu vesselam alə Rasulillah. Baxın qardaşlar, günümüzdə qəbirsanlıqlarda bidətlər baş alıb gedir. Bayram səhəri qəbir ziyarətləri, yüksək qəbir daşları, qəbirlərin üstündə əkilən, asılan süni güllər vs. İlk öncə özümüz özümüzə sual verməliyik ki, biz bununla özümüzü kimə bənzədirik və yaxud da kimə nəyi sübut etməyə çalışırıq? Çünki bu saydıqlarımın hamısı xristiyan adət ənənələrində mövcuddur. İslamda isə Allah Rəsulu sallallahu aleyhi və səlləm buyurub ki, qəbirləri ziyarət edin ki, onlar sizə ölümü xatırlatsın. Yəni, gəzməyə bir yer axtarırsınızsa, qəbirsanlıqdan daha ideal bir yer yoxdur bunun üçün. Çalışın doğmalarınıza gül çiçəyi sağ ikən verin. Könlünü xoş edəcək sözlər söyləyin. Çünki vallahi qəbir əhlinin sizin güllərinizə ehtiyacı yoxdur. Qoyduğunuz yüksək daşlara da ehtiyacları yoxdur. Lap qəbirə bomba qoyub partlatsanız onlar üçün yenə də fərqi yoxdur. Vallahi qardaşlar, bu göstərişdən başqa bir şey deyildir. Vallahi qardaşlar, əgər bütün bu şeylərdə xeyir bərəkət olsaydı, 10 mindən çox səhabənin dəfn olunduğu Bəqi qəbirsanlığında da bunları görə bilərdik. Bizdən qabaq eləyərdilər onlar bunları. Yüksək daşlar, gözəl gül çiçəklər və s. Amma xeyir, orada nə bir hündür daş, nə də bir gül çiçək görə bilərsiniz. Çünki qəbir əhlinin artıq bütün bunlara ehtiyacı yoxdur. Onların indi tək ehtiyacı olduğu şey Allahın mərhəmətidir və əməli salih övladlardır. Ölən doğmanız üçün bir şey etmək istəyirsinizsə əgər, Quran oxumağı öyrənin. Sonra da onu başqalarına öyrədin. Onun üçün dua edin. Bol-bol sədəqə verin. İnşallah bundan ona da mükafat çatacaq. Rəbbim bizi haqqı haqq bilib haqqa tabi olmağı nəsib etsin. Allahümma amin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.